Bugün kainatla necə danışmaq və həyatınıza istədiyiniz hər şeyi cəlb etmək barədə danışacağıq. Siz kainatla ünsiyyətin nə sihir, nə də uydurma olmadığını, əksinə hər kəs üçün əl çatan güclü bir alət olduğunu öyrənəndə çox təəccüblənəcəksiniz. Bu videoda biz bu unikal dialoqu tənzimləməyə kömək edəcək əsas prinsipləri və texnikaları nəzərdən keçirəcəyik. Sonuna qədər bizimlə qalın və reallığınızı necə dəyişə biləcəyinizi öyrənin. Birinci, kainatın dili, enerji və vibrasiyalar. İlk anlamalı olduğumuz şey odur ki, kainat sözlərin dilində danışmır. Onun dili enerji və vibrasiyalardır. Sizin düşüncələriniz, hissləriniz və emosiyalarınız enerji dalğaları yaradır ki, kainat onları qəbul edir və onlara reaksiya verir. Bunu sözsüz bir söhbət kimi düşünün. Burada sizin emosiyalarınız və enerjiniz sözlərdir. Nə zaman ki arzularınıza və hədəflərinizə fokuslanırsınız, o zaman kainata güclü siqnallar göndərirsiniz ki, və o da bunları sizin həyatınızda həyata keçirməyə başlayır. Bunun necə işlədiyini daha yaxşı başa düşmək üçün radio stansiyasını təsəvvür edin. Radio qəbul edicini müəyyən bir tezliyə tənzimlədikdə musiqi və ya nitqi eşitməyə başlayırsınız. Bu kainatda da belədir. Fikirləriniz və emosiyalarınız müəyyən bir vibrasiyaya uyğunlaşanda kainat sizə uyğunlaşır və sizə müvafiq vəziyyətlər və imkanlar göndərməyə başlayır. Xoş əhval ruhiyyədə olduğunuz və hər şeyin yaxşı getdiyi anları xatırlayın. Bu təsadüf deyil. Sizin pozitiv enerjiniz pozitiv hadisələri cəlb edir. Əksinə, neqativ fikirlərə kökləndiyiniz zaman xoşagəlməzliklərin bir-birinin ardınca gəldiyini görürsünüz. Bu, sizin neqativ vibrasiyalarınıza neqativ hadisələri cəlb etməsinin nəticəsidir. Kainatın sizin fikirlərinizin yaxşı və ya pis olduğunu fərqləndirmədiyini anlamaq vacibdir. O, sadəcə olaraq onlara reaksiya verir. Əgər siz davamlı olaraq nədən qorxduğunuzu və ya nəyi istəmədiyinizi düşünürsünüzsə, istəmədən bunu öz həyatınıza cəlb edirsiniz. Buna görə də fikirlərinizi və emosiyalarınızı idarə etməyi öyrənmək, onları pozitiv istiqamətə yönləndirmək çox vacibdir. Hər gün qısa bir meditasiya etmək və ya sadəcə bir dəqiqə sükut içində keçirmək və arzularınıza cəmləşmək üçün cəhd göstərin. Onları mümkün qədər parlaq təsəvvür edin. Onların həyata keçməsindən sevinç və məmnuniyyət hiss edin. Bu, vibrasiyalarınızı artırmağa və onları arzuladığınız şeylərin yerinə yetirilməsinə yönəltməyə kömək edəcək. Sonuncu dəfə həqiqətən arzularınıza nə vaxt cəmləşmişdiniz? Problemlərə yox, məhz arzularınıza. Hər bir fikrinizin gücü olduğunu unutmayın. Bu gücü niyə neqativə sərf edəsiz? Kainat nəhəng bir güzgü kimi işləyir və sizin daxili vəziyyətinizi əks etdirir. Əgər daxilinizdə harmoniya, sevinç və inam varsa, xarici reallıq da elə olacaq. Əgər qorxu, şübhə və neqativlə dolusunuzsa, ətrafınızdakı həyat da bu emosiyaları əks etdirməyə başlayacaq. Bir dəfə kiçik bir kənddə daim həyatından şikayət edən bir insan yaşayırdı. Hər şey onun üçün pis idi. İşlər yolunda getmirdi, sağlamlığı yaxşı deyildi və həyat yoldaşı tapa bilmirdi. Bir gün ona müdrik bir qoca yaxınlaşıb dedi. Sənin fikirlərin bağında əkdiyin toxumlar kimidir. Əgər qorxu və şikayət toxumları əkirsənsə, tikanlar və alaqların çıxmasına təəccüblənmə. Bu insan düşündü və yanaşmasını dəyişməyə qərar verdi. O, hər gün kainata sahib olduqları üçün təşəkkür etməyə və arzularına cəmləşməyə başladı. Təsəvvür edirsinizmi nə oldu? Zamanla onun həyatı dəyişməyə başladı. O, yeni iş tapdı, sağlamlığını yaxşılaşdırdı və sevgisini tapdı. Bu nümunə göstərir ki, fikirlərimiz və emosiyalarımız reallığımıza necə böyük təsir göstərə bilər.
Əgər həyatınızın dəyişməsini istəyirsinizsə, fikirlərinizi və vibrasiyalarınızı dəyişməkdən başlayın. Kainatın dili olan enerji və vibrasiya dilində danışmağı öyrənin. Unutmayın ki, siz öz reallığınızın yaradıcısısınız. Sizin enerji və vibrasiyalarınız həyatınızı dəyişdirmək üçün güclü bir vasitədir. Pozitiv fikirlərə cəmləşin. Arzularınızı parlaq şəkildə təsəvvür edin və arzularınızın həyata keçməsindən sevinç hiss edin. Kainat həmişə sizin siqnallarınıza cavab verməyə hazırdır. Qalan tək şey düzgün siqnalları göndərməyi öyrənməkdir. İkincisi, şüurluluq və indiki an. İndiki anda yaşamaq kainatın dilini başa düşmək üçün həlledici əhəmiyyət daşıyır. Tamamilə burada və indi mövcud olduğunuz zaman siz cari zamanın enerjisinə uyğunlaşır və kainatın axını ilə birləşirsiniz. Bu, arzularınızla onların həyata keçirilməsi imkanları arasında harmonik əlaqə yaradır. Bir çay təsəvvür edin. Sahildə dayanıb axına baxdığınız zaman suyun öz yolunda hər şeyi necə apardığını görürsünüz. Lakin yalnız suya girdiyiniz zaman onun axınını hiss edir və bu hərəkətin bir hissəsinə çevrilirsiniz. Eyni şəkildə, indiki anda yaşadığınız zaman kainatın axınının bir hissəsi olursunuz və o, sizin istiqamətinizdə işləməyə başlayır. Şüurluluq praktikası fikirlərinizi və emosiyalarınızı izləməyə imkan verir. Neqativləri pozitivlərə yönləndirərək enerjinizin vibrasiyasını yaxşılaşdırır. Bu, neqativ fikirləri görməməzlikdən gəlmək və ya boğmaq demək deyil. Şüurluluq bizə onları qəbul etməyi, lakin onların şüurumuzda üstünlük təşkil etməsinə imkan verməməyi öyrədir. Təsəvvür etmək bunu daha yaxşı başa düşməyinizə kömək edə bilər. Özünüzü düşüncələr bağınızda bir bağban kimi təsəvvür edin. Neqativ fikirlər alaq otları çıxanda bunu görürsünüz. Onların böyüməsinə imkan vermək əvəzinə diqqətlə onları çıxarırsınız və yerinə güllər, pozitiv fikirlər əkirsiniz. Zamanla bağınız çiçəklənir və məhsul verir. Şüurluluq sadə addımlarla başlayır. Hər gün bir neçə dəqiqə meditasiya və ya dərin nəfəs alma praktikasına vaxt ayırmaqla başlayın. Nəfəsinizə, bədəninizdəki hisslərə, ətrafınızdakı səslərə cəmləşin. Düşüncələriniz dolaşmağa başladıqda diqqətinizi yumşaq şəkildə indiki ana qaytarın. Bu, ağlınızı burada və indi qalmaq üçün məşq etdirir. Şüurluluğun başqa bir vacib tərəfi emosiyalarınızı mühakimə etmədən qəbul etməkdir. Qəzəb, qorxu və ya kədər hiss etdiyiniz zaman onları boğmağa və ya görməməzlikdən gəlməyə çalışmayın. Bunun əvəzinə onların mövcudluğunu qəbul edin və onların hardan qaynaqlandığını anlamağa çalışın. Bu proses neqativə qapılmamağa və onu təcrübənizin bir hissəsi kimi qəbul edərək çevirməyə imkan verir. Kiçik şeylərdə sevinç tapmağa çalışın. Yeməyin dadını hiss edin. Təbiətin səslərindən zövq alın. Şüurlu nəfəs alın və hər an üçün minnətdar olun. Bu praktika yalnız əhvalınızı yaxşılaşdırmaqla kifayətlənmir, həm də vibrasiyalarınızı artırır ki, bu da öz növbəsində həyatınıza daha çox pozitiv gətirir. İndiki an həqiqətən hərəkət edə biləcəyimiz və reallığımızı dəyişə biləcəyimiz yeganə zamandır. Keçmiş artıq keçib, gələcək isə hələ gəlməyib. İndiki anda yaşadığınız zaman imkanlarınızı və resurslarınızı tam şəkildə istifadə edə bilərsiniz. Bu, yalnız daha canlı və enerjili hiss etməyinizə deyil, həm də kainatla daha səmərəli əlaqə qurmağınıza köməkdir. Şüurluluğun əsas məqamlarından biri də buraxmağı öyrənməkdir. Çox vaxt biz nəzarətə və dəyişə bilmədiyimiz şeylər haqqında narahat olmağa qapılırıq. Şüurluluq bizə şeyləri olduğu kimi qəbul etməyi və həyat prosesinə güvənməyi öyrədir. Nəzarəti buraxdığınız zaman kainatın həyatınıza möcüzələr gətirməsinə imkan yaradırsınız.
Beləliklə, şüurluluğu indi tətbiq etməyə başlayın. Fikirlərinizə və emosiyalarınıza diqqətli olun. Onları qəbul edin və pozitivə yönləndirin. İndiki anda yaşayın və kainatın axınının bir hissəsinə çevrildiyinizi hiss edin. Bu, arzularınızı həyata keçirmə imkanları ilə harmoniyaya gətirəcək, arzularınızın reallaşması üçün əlverişli şərait yaradacaq. Üçüncüsü, vizualizasiya texnikası. Vizualizasiya texnikası kainatla ünsiyyət qurmaq və həyatınıza istədiyinizi cəlb etmək üçün istifadə edə biləcəyiniz ən güclü vasitələrdən biridir. Vizualizasiya məqsədləriniz və arzularınız haqqında aydın bir təsəvvür yaratmağa kömək edir. Bu da enerjinizi və vibrasiyanızı əhəmiyyətli dərəcədə gücləndirir. Təsəvvür edin ki, ağlınız kinoprojektor kimidir. Fikirləriniz və təsəvvürləriniz isə kainata göstərdiyiniz filmdir. Bu film nə qədər parlaq və konkret olsa, reallığa təsiri bir o qədər güclü olacaq. Əvvəlcə sizi narahat etməyəcək sakit bir yer tapın. Bu, evinizdəki rahat bir guşə, təbiət və ya özünüzü rahat və dinç hiss etdiyiniz hər hansı bir yer ola bilər. Bu yeri tapdığınız zaman rahat bir poza alın. Gözlərinizi bağlayın və bir neçə dərin nəfəs alıb verin. Bədəninizi tədricən rahatlaşdırın. Başınızdan ayaq barmaqlarınıza qədər. Gərginliyin getdiyini və daha sakit və cəmlənmiş olduğunuzu hiss edin. İndi arzuladığınız şeyi təsəvvür edin. Maksimum konkret olun. Əgər bu yeni işdirsə, ofisi, iş yoldaşlarınızı, tapşırıqlarınızı və hətta iş masanızı təsəvvür edin. Əgər bu səyahətdirsə, getmək istədiyiniz yeri, səsləri, qoxuları və orada olma hissini vizuallaşdırın. Bu mənzərəyə mümkün qədər çox detal daxil etməyə çalışın ki, onu maksimum dərəcədə real edəsiniz. Bu görüntünü yaratdığınız zaman bütün hisslərinizi işə salın. Artıq məqsədinizə çatdığınızı və nəticədən zövq aldığınızı təsəvvür edin. Sevinç, məmnuniyyət və minnətdarlıq hiss edin. Bu emosiyalar təsvirinizi gücləndirir və onu daha qüvvətli edir. Sevincinizi yaxınlarınızla paylaşdığınızı təsəvvür edin. Yeni vəziyyətinizin həyatınızın digər sahələrinə necə təsir etdiyini düşünün. Vizualizasiya prosesində müsbət dəstəklərdən istifadə etmək vacibdir. Özünüzə deyin, mən bu işə layiqəm. Səyahətimdən zövq alıram. Həyatım sevinç və bolluqla doludur. Bu təsdiqlər müsbət fikirləri möhkəmləndirməyə və şüuraltınızı arzuladığınıza çatmağa kökləməyə köməkdir. Təsəvvür etməklə yanaşı, vizualizasiyanı gücləndirmək üçün fiziki hərəkətlərdən də istifadə etmək faydalıdır. Məsələn, yeni maşın arzusundasınızsa, avtosalona gedin. Bu maşında oturun, onun qoxusunu və rahatlığını hiss edin. Yeni ev istəyirsinizsə, oxşar evləri ziyarət edin və ya fotoları və planları nəzərdən keçirin. Bu hərəkətlər arzu etdiyiniz reallıq hissinə daha dərindən dalmağa köməkdir. Vizualizasiya ən yaxşı şəkildə müntəzəm olaraq edildikdə işləyir. Hər gün bu praktika üçün ən azı 5-10 dəqiqə ayırmağa çalışın. Bu, günün əvvəlində səhər və ya yatmazdan əvvəl axşam ola bilər. Mütəmadi olaraq bu təcrübə niyyətlərinizi şuur altınızda möhkəmləndirir və kainatla əlaqənizi gücləndirir. Unutmayın ki, vizualizasiya sadəcə xəyallar deyil, şuurlu şəkildə reallığınızı yaratmaqdır. Məqsədinizi nə qədər aydın və parlaq görsəniz, o qədər sürətli və dəqiq həyata keçəcək. Vizualizasiya praktika edin, düşüncələrinizin və hisslərinizin gücünə inanın və kainat mütləq sizin mesajlarınıza cavab verəcək. Dördüncü, minnətdarlığın gücü. Minnətdarlıq kainatla əlaqəni möhkəmləndirmək üçün güclü bir vasitədir. Gündəlik minnətdarlıq praktika edərək enerjinizi pozitivlik və bolluğa yönləndirirsiniz ki, bu da həyatınıza daha çoxunu cəlb etməyə köməkdir. Minnətdarlıq sadəcə nəzakət deyil, bu, sizin qəbul və vibrasiyalarınızı dəyişdirərək reallığınızı təsir edən şüurlu bir hərəkətdir.
Təsəvvür edin ki, hər gün həyatınızda yeni bir səhifədir. Onu minnətdarlıqla doldurmaqla sevinç, bolluq və harmoniya dolu bir hekayə yazırsınız. Kiçik şeylərdən başlayın. Hər səhər oyandığınız zaman minnətdar olduğunuz bir şeyi tapın. Bu, hər hansı bir şey ola bilər. Yatağınızın rahatlığı, dadlı səhər yeməyi, yaxın bir insanın təbəssümü. Bu minnətdarlıq hissinə cəmləşin və onun qəlbinizi doldurmasına icazə verin. Minnətdarlıq gündəliyini aparmaq bu praktikanı sistemləşdirmək üçün mükəmməl bir yoldur. Hər axşam yatmazdan əvvəl həmin gün üçün minnətdar olduğunuz 3 şeyi yazın. Bu, əhəmiyyətli bir şey və ya çox kiçik bir şey ola bilər. Əsas odur ki, bu sizdə pozitiv emosiyalar yaratsın. Tədricən problemlərdən həyatınızdakı pozitiv aspektlərə fokuslandığınızı görəcəksiniz. Bu, təkcə sizin qəbulunuzu deyil, həm də enerjinizi dəyişdirir. Sevinç və harmoniya anlarını şüurlu şəkildə qeyd etdikdə pozitiv enerjinizi möhkəmləndirirsiniz. Bu, daxili akkumulyatorunuz üçün bir cərəyandır. Nə qədər çox minnətdar olsanız, məqsədlərinizə çatmaq və arzuladığınızı cəlb etmək üçün bir o qədər çox enerjiniz olacaq. Kainat bu vibrasiyalara cavab verərək sizə daha çox minnətdarlıq hissi yaradan vəziyyətlər və imkanlar göndərir. Təsəvvür edin ki, işdə ağır bir gün keçirdiniz. Yorğun və tükənmiş hiss edirsiniz. Neqativdə ilişib qalmaq əvəzinə minnətdarlıq gündəliyinizi götürün və bugün baş vermiş 3 yaxşı şey haqqında düşünün. Ola bilsin ki, bir həmkarınız işinizi təriflədi, ya sevimli qəhvənizi içməyə vaxt tapdınız, ya da evə gedərkən gözəl bir gün batımı gördünüz. Bu anları yazın və əhvalınızın necə yaxşılaşdığını hiss edin. Minnətdarlıq daxili dialoqunuzu dəyişməyə köməkdir. Səhv gedən şeylər haqqında düşünmək əvəzinə hər gün nə qədər yaxşı şeylərin baş verdiyini görməyə başlayırsınız. Bu, problemləri görməməzlikdən gəlmək demək deyil, lakin minnətdarlıq praktikasında siz həyatınıza mənalı və sevincli anlar gətirən pozitiv məqamları görməyi və qiymətləndirməyi öyrənirsiniz. Hər gün minnətdarlıq praktika edin və həyatınıza və özünüzə münasibətinizin necə yaxşıya doğru dəyişdiyini görəcəksiniz. Kainat həmişə sizə, sizin pozitiv siqnallarınıza cavab verməyə hazırdır. Sadəcə minnətdarlıq etməyə başlayın. 5. Güvən və buraxmaq. Güvən və buraxma bacarığı manifestasiya prosesinin əsas elementləridir. Həyatımızın hər aspektinə nəzarət etməyə alışdığımız müasir dünyada bu çətin görünə bilər. Amma həqiqətən kainatla əməkdaşlıq etmək və onun sizin üçün işləməsinə icazə vermək üçün qorxu və şübhələrinizi buraxmağı öyrənməlisiniz. Təsəvvür edin ki, əlinizdə heliumla doldurulmuş bir şar tutursunuz. Bu şar sizin arzularınızı və xəyallarınızı simvollaşdırır. İpi möhkəm tutduğunuz müddətcə o yerində qalır. Sizin nəzarətinizlə məhdudlaşır. Amma ipi buraxsanız, şar göyə qalxacaq və öz məqsədinə doğru yoluna başlayacaq. Şarı buraxmaq kainata güvənmək aktıdır. Onun sizin müdaxiləniz olmadan şarı lazım olan yerə çatdıracağına inamdır. Manifestasiya yalnız dəqiq formalaşdırılmış arzu deyil, həm də onun necə və nə vaxt həyata keçəcəyinə nəzarəti buraxmaq bacarığını tələb edir. Nəticəyə cəmləşdiyiniz və onun həyata keçməsi yolunda hər addımı idarə etməyə çalışdığınız zaman kainatın təklif edə biləcəyi enerji və imkanlar axınını bloklayırsınız. Bu, passiv olmağınız demək deyil, lakin hadisələrin təbii şəkildə inkişaf etməsinə imkan vermək vacibdir. Qorxu və şübhələrin buraxılması bu prosesin vacib bir tərəfidir. Qorxular və şübhələr enerjinin formalarıdır ki, sizin uğur yolunuzu bloklaya bilər. Onlar maneələr yaradır və sizi pozitiv düşüncədən uzaqlaşdırır. Bu emosiyalarla başa çıxmağın bir yolu onların mövcudluğunu qəbul etmək və sonra şüurlu şəkildə buraxmaqdır.
Siz təsdiqləmələrdən, meditasiyadan və ya sadəcə daxili dialoqdan istifadə edərək neqativ düşüncələri pozitivlərlə əvəz edə bilərsiniz. Hər gün buraxmağı praktik etməyə çalışın. Çətinliklərlə üzləşdiyiniz və ya narahatlıq hiss etməyə başladığınız zaman gözlərinizi bağlayın və bir hava şarını göyə buraxdığınızı təsəvvür edin. Onun daha yüksək və daha yüksək qalxdığını vizuallaşdırın. Sizin arzularınızı simvollaşdırdığını və kainata güvəndiyinizi göstərin. İpi daha artıq tutmadığınız üçün rahatlıq və sevinç hiss edin. Unutmayın ki, əgər ona uçmaq üçün icazə versəniz, hava şarınız mütləq öz təyinatına çatacaq. 6. Təkrarlama və şüuraltı. Pozitiv düşüncələrin və təsdiqləmələrin təkrarlanması onların sizin şüuraltınızda möhkəmlənməsi üçün güclü bir metoddur ki, bu da birbaşa sizin reallığınıza təsir edir. Şüuraltı zamanla formalaşan şablonlar üzrə işləyir və təkrarlama bu şablonları pozitivlərə yenidən proqramlaşdırmağa kömək edir. Təsdiqləmələri və vizuallaşdırmaları davamlı təkrarlayaraq energetik vibrasiyanızı gücləndirirsiniz. Bu da istədiyinizi həyatınıza cəlb etməyə kömək edəcək. Sizin şüuraltınız bütün düşüncələrinizin, inamlarınızın və xatirələrinizin bir növ ambarıdır. O, nəyin real olduğunu və nəyin olmadığını fərqləndirmir. Onun üçün hər hansı bir emosiya ilə dəstəklənən düşüncə həqiqətə çevrilir. Buna görə də şüuraltınıza nə daxil etdiyinizə nəzarət etmək çox vacibdir. Pozitiv düşüncələr və təsdiqləmələr daxili dialoqunuzu dəyişə və yeni, əlverişli düşüncə şablonları yarada bilər. Təkrarlama ən yaxşı şəkildə gündəlik rutininizin bir hissəsi olduqda işləyir. Səhər və axşam təsdiqləmələr və vizuallaşmalar üçün vaxt tapın. Bu, cəmi bir neçə dəqiqə ola bilər. Lakin müntəzəmlik müddətdən daha vacibdir. Tədricən bu praktikalar vərdişə çevriləcək və düşüncə tərzinizin və davranışınızın dəyişməyə başladığını görəcəksiniz. Pozitiv düşüncələr və təsdiqləmələr müntəzəm vizuallaşdırma ilə dəstəkləndikdə energetik vibrasiyanızı artırmağa və həyatınıza istədiyinizi cəlb etməyə kömək edəcək. Bu praktikalara gündəlik həyatınızın bir hissəsinə çevirin və kainatın sizin siqnallarınıza cavab verməyə başladığını görəcəksiniz. Kainatla ünsiyyət mistik bir proses deyil, hər kəsin öyrənə biləcəyi praktiki bir bacarıqdır. Sizin enerjiniz və düşüncələriniz kainatın qəbul etdiyi və cavab verdiyi siqnallardır. Şüurluluq, minnətdarlıq, vizualizasiya və güvəni praktik edin və həyatınızın daha yaxşıya doğru dəyişməyə başladığını görəcəksiniz.